dönsün ay babalar. Ana dönsün ay babalar. Can. Ay baba durma durma. Çok da kardeşim etmez. Ay kardeşim. Gel senin yaşını geçirin. Kız gibi nazarlar bazı. Ekstar abla alırmışam. Ay kardeşim beni yaş getirmemiştin sen. Ay kardeşim. Sen kardeşim. Ay kardeşim. Arzularını rüyada kaldı. Ay kardeş. Ay kardeş. Ay kardeş. Yanımda kalan dünyada başım kurban. Ay kardeş. Kurban olamaz. Buz gibi yanda başım kurban. Ay kardeş. Sen böyle yaş getiriyorsun işte. Ay kardeş. Ay kardeş. Arzularım rehte kaldı bana. Layla ziyarın çıksalan kardeşim Layla. Ay kardeş, ay kardeş. Sen kardeşim, sen kardeşim. Ay kardeş, ay kardeş. Sonsuz kardeşim eşek günü de ağlama oğlum. Cennetteki mümkudum mübarek mümkudum. Sen mahsus vermiştin. Anam ben seni saklayacağım. Seni benden sorumluyken. Bay, 5 yaşında atasız kaldın aynı. Keşin eden korkmadın anam. Bütün şehitler hamsı benim için kahramandır. Ölüp ağlamadım ben. O halde başın üstte sigar dağlamadım ben ay bala. Şöyle yıkanı şehidi. Oğul seni yadime sallam, bahçada gül açan da. Seni yadime sallam,
Bahçada gül açan da gülistan'da pozulam. Dilim bülbül açan da oğul o zaman yadıma düşerse. Uşaklar dil açan da ay bala, ay bala, ay bala. Şehit balam, güzel balam, yaraşıklı balam, şehit oğlum, sen izzete çatmışsan. Amma oğul beni gözden atmışsan, ay bala, ay bala. Sen ki oğul menden ayrı kalmazdı. Sen ki oğul menden ayrı kalmazdı. Yorgun balam, vay balam. Bala yorulmuşsan, bala yorgunsan. Yat yine ben sana deyim, lay lay bala, lay lay bala. Ay söhbetim sözüm, dünyada senden doymadım. Sende kaldı gözüm oğul, sende kaldı gözüm oğul. Azizim kocalmazdı, azizim kocalmazdım. Vakt öter kocalmazdım. Ay cemaat beni kınamıyor, balamın yareler beni kocaldı. Ben bile tez kocalmazdı, ben bile tez kocalmazdım. Burada inşallah diyeyim Kur'an okuyacağız aziz kardeşim. Bir tane de cavan şehit İmam Hüseyin Ağa Kerbela'da bile kurban vermişti. O mezlum ağa, o tek ağa, o tenha kalan İmam Hüseyin Ağa Ali Ekber adında bir kurban vermişti. Hanım Zeynep diyar, gördüm Hüseyin bütün şehitlerin başının üstüne gedir. Ama bir şehidin başının üstüne giden de her kadem atan da yıkılır yere. Ahı oğul dağı adamın belin sındırar, taqatın elden alır. Geldi yetişti oğul başının üstüne, bir kelime dedi ilahi. Ben isteyerim bütün şehit ataları, şehit anaları bu sözü desin Allah'a. Ay Allah bu kurbanı menden kabul ele. Bu eziyetini büyüttüğüm oğlumu menden kabul ele. Hanım Zehra da şehit anasıdır. Hanım Zeynep de şehit anasıdır. Allah ben de şehit valideyni karar vermişsin. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Salava zikriyle. Allahümme salli ala Muhammed. وآل محمد وعجل فرجهم اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله سبح اسم ربك الأعلى الذي خلق فسوى والذي قدر المؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وبين بيننا وبينهم الخيرات إنك مجيب الدعوات إنك رفيع الدرجات إن كل شيء حاضر وبالإجابة جدر اللهم تقبل بالسورة العالم حلية إلى روحين المرحومين المغفورين المبرورين المستورين المعلومين Oxuduğum bu surənin savabını cəmi Azərbaycanımızın ərazim tövlü uğrunda şəhid olan əzizlərimizin və məxsusi Nurban qardaşımızın ruhuna buradakı cəm tərəfindən tapşırıram. Bi haqqı Muhammedin aulahi təyyibinə tahirin və bil Fatihə məhəz. Allahümmə salli ala Muhammed və əli.
Bağışlayan ve mehriban Allah'ın adıyla. Aziz değerli şehit anaları, aziz değerli şehit ataları, aziz değerli şehit aileleri, gazilerimiz. Allah'ın salamı olsun her birimizin üzerine. Allah bütün şehitlerimizin ruhlarını şad eylesin. Şehitler ağası İmam Hüseyin aleyhisselama qonaq karar versin inşallah. Bugün de aziz şehit kardeşimiz Şehit Quliyev Nurlanın Mevlud gününe cəm olmuşuq. Bugün aziz şehidimiz öz mevludunu cennete qeyd edir. Biz şehit Nurlan kardeşimizin timsalında bütün şehitlerimizin, Azerbaycanımızın bütün şehitlerinin ruhlarının şad olmasını Allah'dan dilirik. Aziz şehitlerimizin ruhları bizler tarafından razı kalsın inşallah. Amin. Allah bizleri şehitlerimizin kanının qadrini bilenlerden etsin inşallah. Amin. Hemşe şehit ailelerinin hizmetinde duranlardan etsin inşallah. İnşallah meclisimizi Kur'an-ı Kerim tilavetiyle başlayacağız. Ve aziz qonaqlarımızdan xahiş edirəm, Kur'an tilavet olunacaq. Vaxtdan əlaqədar ki, biz şehidlerimizin məzarından ki, biraz gec oldu gəlməyimiz. Kur'an tilavetinden sonra şehidimizin adına verilən ehsan süfrəsi var. Ondan sonra da xahiş olunur. Tələsməyin, gözəl şehidimlerimizin haqqında qəsidələr olacaq, şehirlər olacaq, ilahi dini nəğmələr olacaq. Və çox xahiş edirəm, üzürlü səbəbi olmayanlar, bir yerə tələsməyənlər, vacib şey olmayanlar məclisimizdə iştirak eləsinlər. İnşallah əziz qardaşımızdan xahiş eləyəcəyik, Kur'an tilavet eləyəcəyik. Kur'an-ı Kerimin bizim həyatımızda bir ömür rol oynaması üçün şəhidlərimizin ruhları şad olsun, qazi qardaşlarımızın, yaralı qazi qardaşlarımızın şəfa tapması üçün Muhammed Ali, Muhammedə sələva zikr eləyək. Allahümme səllə ala Muhammed və Ali Muhammed. Allahümme Teala Kur'an-ı Kerimdə buyurur, Kur'an oxunan zaman dinləyin, bəlkə nicat tapanlardan, bağışlananlardan olasınız. Bəlkə rəhmi olunanlardan olasınız. İnşallah Kur'an-ı Kerim tilavətini dinləyəcəyik. Allah qəbul eləsin. Şəhidlərimizin ruhları şad olsun inşallah. Amin. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن الذين كفروا سواء عليهم أأنذرتهم أم لم تنذرهم لا يؤمنون الله ختم الله على قلوبهم وعلى سمعهم وعلى أبصارهم لا أنفسهم وما يشعرون استقال خردلار Azərbaycan Respublikasının dövlət himni səslənsin. Oh,
günəşə. Şəhidlər ölməz olur, yaşayırlar həmişə. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan qəbir istiqlal türbəsidir. Şəhidlər Allahımızın sevdiyi bəndələrdir. Şəhidlər ölmür heç vaxt. Ömrü dünya qədərdir. Şəhidlər candan artıq sevdilər ana yurdu. Şəhidlər qoymadılar sönə ocağı, odu. Şəhidlər qazandılar böyük müqəddəs adı. Şəhid adı Allahın adındandır, şahid sözündəndir. Allah heç bir yaranmışlara, əhl-i beyt peyğəmbərlərdən başqa elə bir gözəl müqəddəs ad verməyibdi. Fəqət şəhidlərə Allah öz adından verirdi. Şahid. Amin inşallah. Allah deyir ki, şəhid sən ki, vətən, xalq, namus, din yolunda öz canı verdin. Mən sənə nə verim ki, o sənə layiq olsun. Mən öz adımı sənə verirəm. Şahid, şəhid adını verdim sənə. Şəhidlər qazandılar müqəddəs şəhid adı. Şəhidlər bu torpağın, bu xalqın qan yaddaşı. Şəhidlər igidliyin, hünərin yol yoldaşı. Şəhidlər verən vətən başını uca tutar. Şəhidlər verən millət hər arzusuna çatar. Şəhidlər gözəl yerdə, yəni cənnətdə yatar. Şəhidlər el obaya yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiliyən çıraqdır. Şəhidlər, siz ölümdən, siz qandan qorxmadınız. Şəhidlər, çətin anda siz candan qorxmadınız. Şəhidlər, qəlbimizdə qərar tutub adınız. Şəhidlər deyiləndə dağ da, daş da ağlayır. Şəhidlər deyiləndə sellər sular çağlayır. Şəhidlər ana yurdun qururu, iftixarı. Şəhidlər qorudunuz hər an namusu, arı. Şəhidlər insanların ucası, bəxtiyarı. Şəhidlər qalxan yerə qalxa bilməz hər yetən. Amin, amin inşallah. Şəhidlər şəkilləri hazırlanıbdır. İnşallah. Allah hamısından razı olsun. Birazdan təqdim etmə mərasimi də olacaq. Allah şəhidlərimizin ruhlarını şad etsin inşallah. Allah buradakı şəhid analarına səbr versin. Başınızı dik tutun, başınızı uca tutun. Bu vətən, bu torpaq sizin övladlarınızın çiynində yüksəlir. Bu vətənin, bu torpağın ağrısın hamıdan çox siz çəkin. Allah sizdən razı olsun. Allah balalarınızdan, övladlarınızdan razı olsun. Siz bizim çox əzizlərimizsiniz. Özünüzü qoruyun. Siz bizə hələ çox lazım olasınız. Bugün doğulan uşaqlar 5 ildən sonra sizi mütləq və mütləq tanımalıdır. Onlar gənc olub 30 yaşına, 25 yaşına çatanda mütləq sizin əllərinizi öpməlidirlər. Siz bizim üçün çox əzizsiniz. Evin, sizin evinizdən sizin övladınız kimi çıxıb evinizə milyonlarla ananın övladı kimi qayıdan balalarınıza biz qurban olaq. Hamınızın o ağarmış saçlarınızdan, o kədərli gözlərinizdən öpürəm. Çox sağ olun, mən buralıyam, bu elin qızıyam, qonşu kəndin qızıyam, Allah ölənlərinizə rəhmət eləsin, Sabir müəllimin qızıyam. 10 il mən də hərbi xidmət keçmişəm, müharibədə olmuşam. Mənim əllərimdə, mənim qollarımda nə oğullar can verib, nə oğullar can verib, nələr görmüşəm, nələr. Allah bir daha xalqımıza, millətimizə belə şeylər yaşatmasın. Şəhidlər ölməzdir Allah yanında, şəhidlər əbədi daim qalasın. Şəhidlər diridir cənnət bağında, İmam Hüseyn məqamında qalası. Başını dik saxla şəhid anası, başını dik saxla şəhid atası. Sənin oğlun vətən üçün can dedi,
öz canını vətənə qurban dedi. Ana doğma, anam doğma Azərbaycan dedi. Ər oğullar bu vətənin balasın, başını dik saxla şəhid anası. Başını dik saxla şəhid atası. Bu vətənə varın verdi şəhidlər, bu vətənə varın verdi şəhidlər. Al qırmızı qanın verdi şəhidlər, ən qiymətli canın verdi şəhidlər. Şəhidlər günəş tək işıq saçası, başını dik saxla şəhid anası. Başını dik saxla şəhid atası. Hər kəs öləcəkdir lakin ucalmır, milyonlar ölürlər tarixdə qalmır. Min illər ötsə də şəhid qocalmır. Sənin oğlunu sırada durası, başını dik saxla şəhid anası. Başını dik saxla şəhid atası. Şəhidlərin Heydər Kərrarı var, şəhidlərin Hüseyni Sərdar var. Şəhidlərin qonsuz Ələmdar var. Bu oğullar bu vətənin balası, başını dik saxla şəhid anası. Başını dik saxla şəhid atası. Şəhidlərin Heydər Kərrarı var, şəhid anası. Bütün şəhidlərimizin ruhları şad olsun. Bir gözəl ilahi nəğmə var ki, bir oğlun dilindən mən istəyirəm o gözəl nəğməni ifa eləyən bütün şəhidlərimiz sanki orada anasına ağlama deyir. Anacan möhkəm ol, ağlama inşallah. O nəğməni oxuyaq, ana və bir oğlun haqqında olan nəğməni oxuyaq. Sonra inşallah təqdim etmə mərasimi olacaq. Allahın izni ilə məclisimiz öz gözəlliyi ilə davam eləyir. Ya Allah.
Şəhidlərimizin bütün şəkillərini hazırlamasında onun da əziyyəti var. Yeganə xanım, buyurun, təqdim etmə mərasimini başlayın. Allah şəhidlərimizin ruhunu şad eləsin. Sizdən də biz təşəkkür edirik ki, çox sağ olun şəhid ailəsinin bugün yanındasınız, tək qoymamışsınız. Allah sizdən razı olsun, buyurun. Hər birinizi xoş gördük. Hər birinizi xoş gördük. Bizim dəyərli şəhid anaları, ataları, şəhid ailələrinin üzvləri, bu ailəyə yaxın olan doğmalar, əzizlər. Çox sağ olun ki, şəhidimizin işığına toplaşdıq. Bugün bizim ən gözəl qürurlu bir günümüzdür. Çünki zəfər tarixi yazan şəhidlərimizdən biri Quliyev Nurlanın ad günüdür, doğum günüdür. Bugün bizim şərəfli tariximizi qeyd etdiyimiz bir gündür və bugün borc bildik ki, özümüzə bu ailənin yanında olaq. Bizim gənc rəssam, vətənpərvər rəssam Ayxan İsayev 15 yaşlı gənc rəssamdır və onun bir missiyası oldu. Zəfər tarixi yazan qəhrəmanlarımızın zəfər çələngi stintini hazırlayaraq, onların rəsimlərini əks etdirən zəfər çələngi stintini hazırlayaraq bütün ailələrə təqdim etmək. Bu, onun beyninin, əməyinin məhsuludur. Hər kəs şəhidə bir cür sevgisini bildirir. Kimi əl çağrımız var. Anacan, mən səni cənnətdə, sənsə məni dünyada təmsil edirsən. Bəli. Bugün şəhidlər anaları cənnətdə, analar isə şəhidləri bu dünyada təmsil edir. Siz yaşamalısınız ki, şəhidlərimiz də yaşana, tanına. Allah sizə can sağlığı versin. Allah sizə uzun ömür versin. Yaxşı ki, varsınız. Şəhidlər, qazilər, şəhid ailələri, qazi ailələri bizim milli mənəvi dəyərlərimizdir. Biz bu dəyərləri qoruyub saxlamalıyıq. Burada bizim Ümid Xeyriyyə Cəmiyyətinin rəhbəri Raya Məlikova və Seyid Mirazad müəllim iştirak edir. Zəhmət olmasa, Mirazad müəllim, yaxınlaşardınız və siz də öz ürək sözünüzü deyərdiniz. Ya Allah, salamu aleyküm. Mən də salamlayıram bütün qonaqları, şahid ailələrini, valideynlərini, Allahın adıyla. Şəhid... Evdən çıxmıyor şəhid, eldən çıxıb. Ümid Xeyriyyə Cəmiyyəti adı ilə. Hamıza bir daha salamlayıram. Allah sizin köməyiniz olsun. Bugün biz şəhidin qonağıyıq. Şəhid, İmam Hüseyn əleyhissalamın qonağıdır. Allah sizdən razı olsun. Çox sağ olun, Allah köməyiniz. Çox sağ olun sizdə. Bugün bildiyimiz kimi şəhid Nurlan Quliyevin doğum günüdür cənnətdəki 26 yaşını qeyd edir. Bəli, o hər zaman gənc qalacaqdı. Şəhidlər ölmür, qocalmır, şəhidlər unudulmur. Şəhidlər hər zaman bizim yanımızdadır. Hər bir ailənin yanındadır və onlar ən gözəl bir məqamdadır. Məqamları ucadır. Mən heç vaxt demirəm şəhidə Allah rəhmət eləsin. Çünki şəhidlər ölməyibdir. Şəhidlər bizim sıralarımızdadır. Ayxan, buyur, zəhmət olmasa şəhid anılarına təqdimata başlayaq izninizlə. Nurlan Quliyevin anası Zülfiyyə xanım, buyurun. Allah səni razı olsun. Hər ikisini tutaq belə. Şəhid yəqir, sağ olun. Bir dənə sizə yol verin, qoç çəkilişlərimizi biz deyirik. Şəkillərimizi çəkdim. Allah şəhidlərimizin ruhu şad eləsin. Allah yara, Allah ver deyib Rövşən, Fərux oğlu. Mən bir yax bu ananı gördüm, çox pis oldum. Və bir qərara gəldim, bu ana haqqında bir gözəl məqalə yazacağım, povest yazacağım. O qədər mənə pis təsir elədi. Necə sarılıb ağlayırdı. Siz inanın ki, o mənim gözümdən yayınmadı. Ana, çox xahiş edirəm. Siz bizim qürurlu anamızsınız. Mən istəmirəm ki, heç bir ana ağlamasın. İstəmirəm anaların ağlamağını. Buyurun. Görüş.
etme oğlum, onu bilir. Məmmədov Ceyhun Qafaroğlu. Cəfərov Anar Eyvazoğlu. Xanımı buradadır deyəsən. Şükürov İlmar, İlmir, Şükürov İlmir İlhamoğlu. Kimsə var, ata buradadır. Allah, ana buyurun, gəlin yaxına. Yaxına git, yaxına git. Elə oğlum da çağır da, onu da deyim ki yapalım. Ver Alkan abi bir. Ha, ver Alkan ikisini de. Alkan elinde tut, başına dön. Bura bak bir. İskenderov Ferit. İskenderov Ferit. Kimi var burada? O da mavi. Mustafa Zade Ceyhun Şükürov. Mustafa Zade Ceyhun Şükürov. Yeri gelmişken mən bu oğlanı sizə təqdim etmək istəyirəm. Mənim öz həmkarım və bugün mən bütün günü izlədim ki bu oğlan ürəyi şəhidlərlə döyünən bir vətəndaşdır, bir müxbirdir. Çox sağ olun, var olasınız ki bu misiyadasınız. Allah köməyiniz olsun. Mən bütün təbrikləri, bütün hədiyyələrini anlamda qarşılayan insanım. Amma o şəhidlər üçün çəkilən əziyyətlər, sağ ol deyəndə onu qəbul edə bilmirik. Çünki biz yaşayaraq, gəzərək, su içərək, yeyərək, əzlərimizin yanında olaraq o misiyada iştirak edirik. Amma bizim üçün, bizim analarımız, bacılarımız, torpağımız üçün əbədi bu dünyadan köçən igidlərimiz var, qəhrəmanlarımız var. Onların anasını qarşısında baş əyərəm, onların ruhu qarşısında baş əyərəm. Nəinki biz müxbirlər, nəinki yazıcılar, yazarlar, mən hər yerdə deyirəm, bütün insan işinə, peşəsinə baxmayaraq, həftədə bir dəfə də olsa, mənim ricamdır, bayaq anamız dedi, yalvarıb xahiş edirəm. Şəhid ailələrin qapısını döyün, onların anasının əlindən öpün, onları sevindirin, onlar onda andolallaha daha da rahat olacaqlar, biləcəklər ki, övladları əbəs yerə şəhid olmayıb. Unutmayaq şəhidlərimizi və şəhid ailələrini, çox rica edirəm sizə. Təşəkkür edirəm, çox sağ olun. Əliyev Mirağa. Abbasov Akif. Abbasov Akif. Atası buradadır. Sən getir, sağ ol. Buna bakın. Asla bombalar da bir. Emre Səyyafoğlu. Emre Səyyafoğlu. Siz şəhidin atasısınız, atam. Sizin göz yaşlarınızın qurban olun. Bayaq gördüm çölə çıxıb. Necə ağlayır ata? Qarşınızda baş əyirəm. Minnətdaram mən də sizə bu iki gündə Nurlan balamızın cənnətdə olan ad günündə
siz bu suvenirleri bize təqdim edirsiniz. Çok sağ olun. Minnettarım onu. Erziye getirenlerin hamısına. Sağ olun. Biz ne kadar içsek de, ne kadar yasak da, yaratsak da, ne kadar suvenirler hazırlasak belə azdı. Çok sağ olun, var olasınız. Cəfərov vilayət. Cəfərov vilayətin valideyni yoktu, ne deyirsən burada? Ev yoktu, hala çıkmış.